Aha. Bu 7 oğul istəyirəm bircə dənə qız gəlin yox, 7 qız istəyirəm bircə dənə oğlan eyni dərəcədə cəmiyyət üçün zərərlidir. Biz qızı uzatmaq üçün oğlanı alçaltmalı deyirik. Qətiyyən. İkinci bir yerdə biz abort eləyən qadınlara, hər oğlada sevinək. Biz abort eləyən qadınlara ana qatil, ata qatil deyə bilmərik, deməməliyik. Bu insanların hüquqları var, bu bizim qanunvericiliyimiz var. Biz qəbilə dövləti deyilik, biz konkret olaraq hər hansı bir dini şüarla yaşayan dövlət deyilik. Biz dünyəvi bir unitar dövlətik. Bizdə qadınla hüquq, kişinin hüquqları eynidir. Ərlə arvadın hüquqları bərabərdir. Bu adamlara qatil deyə bilmərik, deməməliyik. Biz insanlar niyə qız övladın böyütmək istəmir sualına cavab tapmalıyıq. Bunun selektiv abortu bu günləri qanunvericiliklə qadağan eləmək də bu məsələdə biz müsbət hala gəlib çata bilməyəcəyik. Ümumiyyətlə, abortları qadağan eləmək məsələsi də bir ara gündəmdə idi, amma mən onu deyim ki, Gültəkin xanım birazdan bizə danışacaq. Demək, qız olduğuna görə, övladı qız olduğuna görə əri ondan boşanıb, onu atıb gedib, amma özünün də başına gəlməyən iş qalmayıb, çünki bilirsiniz, cinsiyyəti kişi orqanizmi müəyyən edir də, yəni onun ötürdüyü X xromosomdan asılıdır. Vəkilimizdir də, qardaşlar. Şamil müəllim. Şamil müəllim dedi ki, qatil demək olmaz, ancaq fakt qatildir də, yəni deməsək də, qanunvericilik deyil demək olmaz da. İstəyir bir aylığında böyle öldürsün, istəyir bətnində öldürsün, yenə də bu evladını öldürür. Yəni o da hə verir, hə deyir ki, həkim onu müdaxilə eləyir də. Bizi izləyənlərin, abort etmiş qadınların və kişilərin də olma ehtimalını nəzərə alıb, biz qəti şəkildə... Olsunlar, yəni biz nə yalanlar onları aldadaq ki, yaxşı bir iş görmüşsünüz? Bu, yaxşı bir şey deyil, amma sizin də olduğunuz, bizim də olduğunuz həm dövlətdə, həm dində buna istisna hallarda icazə var. Və siz hər hansı bir, hələ ağlı, şəxsiyyəti və s. formalaşmamış bir dölə, övlad öldürən ana-ata yanaşması edərək, siz insanları zan altında buraxırsınız. Və bu, həqiqətən etik konteksti keçən bir şeydir artıq. Zan altında qalsalar yaxşıdır. İnsan bir etdiyi əməli düşünməlidir. Sən əgər evlad istəmirsənsə, bunun o qədər üsulları var ki, qorunmağa üsulları var. Amma bunun sorğu sualını eləmək qəti şəkildə bizə düşməz. Siz də bilirsiniz, biz də bilirik. Mən sizə bir söz deyim mi? Burada biraz Xuraman xanımı müdafiə eləmək istəyirəm. Demirəm deyək o sözü, indi mən də... Amma hər halda bu övladını məhv edirlər. Bu nə edir? Məhv edən deyək. Övladını məhv edir. Bu övlad deyil. Hələ formalaşmaqda... Kim deyil, övlad deyil. Burada əslində çox böyük elmi istisnalar var. O elmi tərəfin, mənim üzr istəyirəm, rəhbərimlə bir kitab çıxıbdır. İkinci fəsli tam həsr olunub bu məsələlərə. Uşaq ana bətnində... Bəli, təbii ki, mən başqalarına kitab yazdıranlardan deyiləm ki, mən özüm yazıram. Məsələ budur ki, uşaq o vaxt nitqlə olmasa da impulitiv hər şeyi qəbul edir. Uşağın müəyyən bir dövrdə ata-ana artıq o söhbət edəndə o impulslarla o məlumatı alır və uşağın orqanizmində qeyri-adi belə bir gərginliklər yaranır. O öz uşağını, indi siz elə tapın bunu deyir, demir, uşağını məhv eləyir və məhv eləyəndə də onda özündə psixoloji sarsıntı baş verir. Bunun elmi adı var da, hamiləliyin süni pozulması. Bunun elə adı var, abortdur, biz bunları... İndi hər əmiz ağzımıza və ağzımıza gələn bir şey demək olmaq. Açıq şəkildə Xuraman xanım deyir ki, övladının qatilidir. Biz selektiv abortlardan danışırıq. Bu, 3-cü maddəsində də yazır ki, olmalı deyil, deyilməməlidir.